Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Hər birinizi xoş gördük. Sizlərə Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin tam yaxınlığında yerləşən belə bir gözəl villa üslubunda inşa olunan 6 otaqlı 6 sot torpaq sahəsində kubcalı həyət evini təqdim edirəm. Təqdim etdiyim həyət evi həm həyətin quruluşu, həm evin daxili görünüşü çox gözəl şəkildə proyekt əsasında bölünüb. Həyətyanı sahəsi baxın belədir. Həyətdə həm yaşıllandırma sistemi, həm avtomobil üçün ayrılmış müəyyən bir sahə, uzaqdan pult ilə idarə olunan jalüz darvaza və piyadalar üçün karetka qapıdan ibarətdir. Dəyərli izləyicilərimiz, evimiz yüksək keyfiyyətlə inşa olunub. Hər mərtəbə monolit beton, qoşaq kubik və fasad ağlay daşlarla üzlənib. Həyətin baxın, ön hissəsində burada belə bir teras məqsədi ilə düzəldilmiş hissəsi var. Evin dörd bir yanına keçmək mümkündür. Enli küçəsi, qaz, su, işıq, mərkəzi kanalizasiya sistemi. Eyni zamanda qeyd edim ki, evin tam yaxınlığında məktəb, az sektoru, rus sektoru, əyləncə ticarət mərkəzləri, parkı, bağçası mövcuddur. Dəyərli izləyicilərimiz, deməli evimizin daxili hissəsindəyik. Həqiqətən də çox möhtəşəm bir evdir, çox yüksək keyfiyyətlə inşa olunub. Belə bir böyük koridor hissəsinə malikdir. Otaqlar dəhliz vasitəsilə bölünür. Gəlin sizlərə evimizə ilk öncə qonaq otağını təqdim edək. Qonaq otağı doğrudan da bir möhtəşəm ölçüyə malikdir. Hardasa 60-70 kvadrat metr sahəsi olar. Evdə sadəcə aboy yoxdur. Kosmetik təmirə ehtiyac lazımdır. Yəni istəsə zövqə uyğun olaraq aboyu, qapıları və s. kimi dəyişiklik edə bilərsiniz. Qiymətdə razılaşmaq olacaq qeyd edim. Döşəməsi parketdir. Çox nəhəng ölçüdə olan bir evdir. Həqiqətən də bu evə sahib olmağa dəyər. İkinci mərtəbəyə qalxan pilləkənləri dairəvi çox gözəl pilləkənlardır ki, üzəri mərmər daşlarla üzlənib. Evimizdə ümumilikdə deməli 2 mətbəx hissəsi var. Birinci mətbəx hissəsi baxın burada əsas mətbəx. İlerleyen dəqiqələrdə təqdim edəcəm. İkinci köməkçi mətbəx hissəsi isə baxın budur. Buranı istəsəz, ləğv edib yataq otağı kimi də istifadə etmək olar. Evdə bugünkü gündə hər bir şəraitlə təchiz olunub, şəxsi evdir, şəxsi yaşam məqsədi üçün tikilib, hər mərtəbə 1 və 2-ci mərtəbə monolit betonlu kolonlarla inşa olunmuş bir evdir. Çox böyük bir sanuzeli və keçək evimizin isə digər əsas mətbəxini sizlərə təqdim edək. Və hörmətli izləyicilərimiz, evimizin əsas mətbəxi, mətbəxin genişliyinə baxın, qonaq otağından heç də geri qalmır. Gözəl, geniş panorama pəncərələr həyətinə açılır. Döşəmə digər otaqlar kimi istif oldu. Bir daha da qeyd edim, evimiz ümumilikdə 6 otaqdan ibarətdir. Birinci mərtəbədə zal, 2 mətbəx, mətbəxi ləğv edib yataq otağı edə bilərsiniz və sanuzel. Evdə qeyd etdiyim kimi aboy yoxdur, aboya hazır vəziyyətdədir. Aboyu şəxsi zövqünüzə uyğun seçib, vurub tamamlaya bilərsiniz. Deməli, dəyərli izləyicilərimiz, ikinci mərtəbədə baxın, belə bir görünüş var. Burada deməli, yerin laminatı yoxdur, bir də aboy yoxdur. Burada yerləşir bizdə deməli 1, 2, 3, 4 yataq otağı. Burada sanuzeldir. Burada qardaşım, videonu biraz tezləşdirək. Burada yerləşir sanuzel. Birinci yataq otağı. Evdə bilirəm, təmirə ehtiyac var və bu təmir işləri də qiymətdən çıxılacaq. Növbəti yataq otağı, otaqların da hamısı maşallah olsun, çox böyükdür. Və gəl qardaşım, gəl buranı da çəkək. Burada evimizin növbəti yataq otağı. Bütün otaqlara spotlar çəkilir və sonuncu yataq otağı. Bu yataq otağın üstünlüyü nədir? Bu yataq otağın üstünlüyü ayrıca bir qardırob otağının olmağı, eyni zamanda evin terasına çıxışının olmağı və sanuzel də var özünün ayrıca. Deməli, teras sahəsinə çıxışı var və buradan da evin ümumi koridorundan teras sahəsinə çıxışı. Dəyərli izləyicilərimiz, təqdim etdiyim ev Masazır qəsəbəsində yerləşir. Qiymət aşağıda qeyd olunacaq. Real alıcılarla razılaşmaq mümkündür. Sağ olun, salamat qalın.